Lalə Qurbanəliyeva, Zaqatala rayonunun Tala kəndində yaşayıram. Deməli, biz arıçılıq təsərrüfatınla məşğul oluruq. Bütün ailəlikcə layihə haqqında eşitdim. Fikirləşdim ki, bu layihəyə mən də bütün ailəliklə qoşulaq. Kiçik sahibkarlıqda arıçılığı daha da necə böyütmək olar. Bu haqda məlumatlar əldə etdim. Biznes planını özün qur və təkmilləşdir layihələrində çox oldum. Ailəlikcə bal çözümündə çətinlik çəkirdik. Bu maliyyə nəticəsində biz bal süzən deməli aparat götürdük. Təsəvvür eləyin ki, bir adi bal süzənlə biz 4 çərçivə süzə bilirdiksə, burada 70 çərçivə süzə bilirik.